Aləmzər Sadıq qızı səndə düşübdü. Sən belə deyildin, sən bu deyildin. Mənə yadın kimi baxırsan daha. Sən mənim qəlbimi fəth edən adam, indi ürəyimi yıxırsan daha. Mən elə bilirdim yoxdur həyatda ruhumun doğması, könlümün səsi. Səni tanımağın bədəli ağır. Daha yox qəlbimin bircə kimsəsi. Əlimə qələmi aldığım anda ucalır göylərə o azan səsi. Səni Tanrı qədər sevməyimi də ya Allah istəyir, ya sən bəndəsi. Bəs nədən bu qədər buza dönmüsən? Onsuz da ruhumu üşüdən çoxdur. Mənim gözlərimi ağladan mindi, mənim ürəyimi güldürən yoxdur. Taleyi bir təhər yazılan qızın, bəlkə də sən oldun sonuncu dərdi. Bəlkə Tanrı elə sənin əlinlə dərdin özü nəymiş önümə sərdi. Özümə o qədər suallarım var, cavabı içimdə bəndə düşübdü. Mən daha özümü tapa bilmirəm. Bəlkə ayrılırkən səndə düşübdü.